Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Çox super bir təklifimiz var sizə. Xırdalan şəhərinin mərkəzi, Təzə bazara çox yaxın bir məsafədə. Yeni tikili, baxın qeyd edirəm, yeni tikili, köhnə tikili yox. Yeni tikili 45 kvadrat, orijinal 2 otaq, təmirli və çıxarışlı bir mənzil çəkib sizə təqdim edirəm. Mənzilimiz 4 mərtəbəli yeni tikili binanın 3-cü mərtəbəsidir. Deməli mənzilin qonaq otağında sistemi kombidir, kombi aparatı var, kondisioner də var. Tam belə deyək də, təmir yaxşı vəziyyətdədir. Qonaq otağını da seçdirə göstər. Gəl. Kvadrat balaca olsa da proyekti çox əla bir proyektdir. 45 kvadratdır, qanuni 2 otaqlı bir mənzildir. Mətbəx addellidir, görürsünüz qəşəng belə mətbəx var. Yuxarıda belə balaca bir pəncərəsi var orada. Yataq otağıdır. Eyni ilə yataq otağının pəncərəsi ayrıdır. 45 kvadratlı 4 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Satış qiyməti 75 min manatdır. Tam mərkəzdə, Təzə bazara yaxın, 2 nömrəli və 9 nömrəli məktəblərə yaxın bir məsafədə yerləşir və bizim sanuzelimiz. Dəyərli izləyicilər, bu mənzilə baxmaq istəsəniz, yuxarıda ortada bizim əlaqə nömrəsi var. Zəng edib əlaqə saxlayıb gəlib mənzilə yerindəcə baxa bilərsiniz. Həqiqətən kvadrat əladır, proyekt əladır, təmiri yaxşıdır və ən əsası çıxarışı var, kupçası var. 75 min də pis qiymət deyil. Buyurun, sağ olun.